Sabahın hayır. Ne işin var burada? Boşa düşmedim. Evime gelebilmem ki. Sen ne vakit kabul edeceksin ki burası senin evin değil? Harası gelirsen ki? Sertizden harası açmışsam hele. Sana ne? Bak sana ne? Çık git evine. Polise zeng edeceğim yoksa. Diyen görmüyor. Bu şal var tezadır ya. Bunu hele bir harası görmüşem abi. Yok 100% görmüşem. Hiç değişmem sende gör. Yok böyle bakıram evde ümmetle hiç ne gibi değişmem. Anar sen niye ne istiyorsun ha? Nedir sen məqsədin? Bəli, heç nəyin yerini dəyişməmişəm. Şalvarım da eynidir. Çox maraqlısa saçlarımı da belə sevirəm. Hə, sonra? İzlərimi silmək istəməm sən. Sənin də xoşuna gəlib, hə? Aysel'de hele de beni yaşatmaya çalışırsan. Peki boşa düşmedim. Benimle boş boş danışırsan sen. Bu ne demeydi? Gece paltarlarından tutmuş ətirlere kadar. Hamısı eynidir. Hamısı. Sadece tesadüf de bəs zaman. Tesadüf? Mənim aldığın xalatdan onu da almışsan. Bu da tesadüftür. Mövzu bu değil. Nedir bəs? Tələsi gəlib uşağı məndən xəbərsiz aparmışsan. Məndən sağollaşmadan, Nigar. Tələsi aparmadım. Ürəyi sıxılırdı, bayırda dayanmışdı. Sənin xəbərin də yox idi. Bəlkə sən gəldiyinə görə ürəyi sıxılıb uşağın. Nigar, belə eləməklə özünü də alçaldırsan, uşağı da alçaldırsan. Anar, danışmaq istəmirəm. Murada pis təsir eləyir. Onun bu cür arada qalmağını istəmirəm. Onda xahiş edirəm, uşağı arada qoyma. İmkan ver uşağımla istediğin vaxt görüşün, mani olma görüşməyimizdə. Olmuram ki. İcazı ver, paltarımı verim uşağın. Buyur, icazı verirəm. Temizliydi. Dünən məndən sağollaşmadan çıxıb getmişsəm, görə bilməmişəm səni. Yaxşıdır hər şey. Hə, yaxşı da heç nə olmuyor. Narahat olma. Lap yaxşı. Murad, bax ananla danışdıq. Aramızda hər şeyi həll elədik. Yəni bundan sonra səni narahat edin. Yəni səni sıxan heç nə olmayacaq. İstədiyin vaxt rahat görüşə biləcək. Nəsə bir işin yoxdur bugün. Bəlkə gedib bizə yemək yeməyə. Həm də balaca bacınla da oynayarsın. Biz anamla səhər yeməyinə gedirik. Biz? Biz yəni kim? Atçılıq yer var. Arada Tural əmələ bir yerdə ora gedirik. Tural əmi dünən ananla tədbirə gələn adamdır. Hə, odur. Necə adamdır? Yəni, deyəsən, ananla çox yaxın dostlar, hı? Yəni, öyle demək olar. Mən Tural əmiyi çox istəyirəm. Həm anamın iş yoldaşıdır. Yaxşı oğlum. Onda gələn həftədən sonra gələrsən bizə yemək yeməyə. Bəlkə həftə içi gəlib qaldığında danışarıq da bunu. Yaxşı. Bunu da yatdan çıxarıb orada qoymuşsan. Yaxşı, tez geyin, soyunma.
Görüşürüz. Görüşürüz.
Sabahın xeyir olsun. Sabahın xeyir. Xeyirdir, səhər tezdən hara belə? Səhər yeməyini dəvətliyəm. Sevil, bir həftənin içində bu qədər səhər yeməyinə dəvət ziyan eləməzsən mi? Keçmiş keçmişdə qaldı. Bugün yeni gündür. Onu başa düşdün mü? Mən soruşuram, hara gelirsən? Yeni rəfiqəmlə görüşməyə. Sevda ilə. Sevil, mənə yaxşı qulaq as. Yadından çıxartma, bir də təkrar eləməyəcəm. Nigarla bağlı xırda belə problem mənə lazım deyil. Yaxşı, ona qarışmayacaqsan, baş qoşmayacaqsan. Elə danışırsan ki, görən bilən elə bilər ki, mən davakaram. Nə vaxtsa, hansısa sərhədlərə keçmişəm? Yox, mən davaya getmirəm. Sərhəd pozmayacaqsan, heç nə eləməyəcəksən deyirsən, mənə daha da qorxudursan. Kürəkənimizin yeni dostları ilə görüşməyə gedirəm. Davaya getmirəm. Aycan. Anar, sən çöldəsən? Hə, ürəyim, çöldəyəm. Nə olub ki? Evdən çıxdığımı eşitməmişdim. Canım, sən yatmışdın deyə dava yatmaq istəmədim sən. Haradasan ki sən? Düz, bir işim var idi, amma indi sənin dalınca gəlirəm. Nə olub? Harası gedirik? Sənə sürprizim var. Yaxşı. Onda biz hazırlaşaq. Hazırlaş. Oldu, sağ ol. Emin. Dünən hakim bütün günü şirkətdə idi. Bəli, Sevil xanım şirkətdə idi. Evə gələndə sən gətirdin onu? Yox, özü maşınla getdi. Dedi, nəsə də işim var. Sabah xeyir. Sabah xeyir. Sabah xeyir Murad. Sabah xeyir Tülani. Nə deyirsiniz? Hazırsınız? Hı-hı. O zaman yavaş yavaş gelin. Salamlar. Necəsiz? Bir yerdə görməyə nə xoş oldu. Dünən gecə birdən getdiniz. Xəbərim olmadı. Sağlaşa bilmədim sizlə. Necə öləndi mən balam? Yaxşı idi. Həmişə gəl. Bura sənin atanın evidir. Həmişə gəl. Ailəvi vaxt keçirin bir yerdə. Daşqın səni çox istəyir. Həmişə səndən danışır. Sevil xanım, niyə gəlmişsiniz? Mən Sevdagilə gəlmişim. Sizi gördüm. Dedim, bir düşüm, salamlaşım. Hər halda Muradın nənəsi sayılıram axı. Başa düşmədim. Hə, biraz elə oldu.
Haklısın. Sizi gördüm, düştüm maşından. Dedim salamlaşın. Siz de gelin. Da habersiz gelme. Hiç olmasa zeng gelin. Ki gelirim, ben de hazırlaşım. Murat, görüşer yolun, yoksa? Sağ olun. Neyse. Gidey. Gidey. Nuş olsun. Sen baklava hazırlayabilirsin. Ha, hazırlayabilirim. Söz verirəm, gəl bir dəfə də qalarsan, sənin üçün yaşam baklava hazırlayarım. Mütəh. Ay, paxlava dedin, ürəyim paxlava istədi, olsaydı çayla içərdim. Son vaxtlar ürəyin çox şey istəyir, ha? Nə məsələdir? Mən yazıq stresdən yiyirəm də. Bezmişəm bu aralarda qalmaqdan, anlarla nigarın. Kimsə gözləyirsə, ha? Bu vaxt bizə kim gəlir? Gözlə görür. Sevil xanım. Ola. Sabahınız xeyir. Sabahınız xeyir. Ha, Leyla da burdadır. Sizə çoxlu paxlava və bişmiş almışam. Oturarıq bir yerdə yeyərik. Hamısı da glütensiz. Ev halındayıq, üzrlü sayın. Aa, narahat olmayın, biz artıq bir evli kimi, ailə kimi sayılırıq. Bizim xəbərimiz yox idi, ona görə biraz qəribə olduğu. Necən, mən mesaj yazmışdım sizə. Mənə? Bəli, sizə. Mənə mesaj falan gəlməyib. Necən, göstərim sizə bu dəqiqə. Mesaj yazmışam. Göndərmə yadımdan çıxıb. Oy, nəfsi oldu. Gedim mən. Yox, keçin, eləşin, keçin. Sabahınız xeyir, Sevil xanım. Aa. Hoş gəlmişsiniz. Sabahınız xeyir, Rəmin bəy. Keçin, keçin. Sizə paxlava gətirmişəm. Nə gözəl, nə gözəl. Amma paxlavaları şirniyyatla bir qabda qoymayın. Mən elə yiyə bilmirəm, xoşlamıram. Dadı bir-birinə qarışır. Əyləşin. Eləşin, eləşin. Burada, hə? Hı-hı. Çox sağ olun. Sevil xanım, səhər tezdən bu boyda əziyyət çəkmişsiniz. Çox sağ olun. Heç bir əziyyəti yoxdur. Mənə xoşdur. Mən özümü tanıyandan sevdiyim insanlara hər şeyin ən gözəlini almışam. Bax, bu paxlava Anarın ən çox sevdiyi paxlavadır. Yiyin. Anar paxlava sevmir. Sevir. Xoşu gəlir. Siz nəyi nəsə səhv salırsınız? Xahiş edirəm, bundan yiyin. Hamısı orqanik yumurtadan bişib. Hamısı orqanikdir. Çox üzr istəyirəm. İşlə bağlı mənə bir zəng gəldi, danışmalıyam. Buyurun, buyurun. Nuş olsun sizə. Harada qalmışdım? Orqanik deyirdiniz, yumurta deyirdiniz. Orqanik demişkən, az qalmışdı ki, qarğıdalı yağında qızardılmış badımcana dönüm. Dadı dəyişir də. O da bizim dadımızı pozacaq deyə qorxdum. Özgəlişi ilə. Başa düşmədim, kim? Nigar xanım da. Tədbirə gəlməmişdi. Sevil xanım, Nigar tədbirə gəlməmişdi. Nigar Muradın dalıcan gəlmişdi. Əsizim,
Murad atasının yanındaydı. O kalkıp yatağı otağında yatabilirdi. Ananın atayla balağın arasına girmeye ihtiyarı yoktu. Murad onun oğludu. Ona da çetindi. Aradan bu kadar zaman geçip. Başa düştüğümde der, Nigar Hanım başkalarının hayatına müdahale etmeden yaşayabilmiş. Az kalmıştı ki anarla da sizin münasibetinizi pozsun. Hayır. Bizle anarın arası pozulmuyor. Sadece mesafeler girip. Azizim, mesafeler ele onları aşmak içindir. Siz anarla uşaqlıq dostusuz. Sizin münasibetleriniz pozulmamalıdır. Sevil Hanım. Hı. Bu söhbətlər hamısı köhnə söhbətlərdir. Gəlin səhər-səhər köhnə söhbətlərlə keyfimizi pozmayaq. Olar? Bəli. O köhnə söhbətlərə mən də qayıtmaq istəmirəm. Mən də istəyirəm həyatım dinc olsun, rahat olsun. Heç nəyə düşünmüyüm. Rahatlığımız pozulmasın. Rahatlığımız pozulmasın deyə səhər-səhər xəbərsiz gəlmisiniz? Mən ona görə gəlməmişəm. Mən sənə bir təklif eləmək üçün gəlmişəm. Mənə? Bəli. Deməli, Səda, bizim bir sərgimiz açılacaq. Sənin əl qabiliyyətinə bələdəm. Bilirəm ki, əl işin çox gözəldir. Stend açılacaq sənin adına. O sərgidə mütləq iştirak eləməlisən. Etiraz istəmirəm. Yiyin də qızlar, yiyin. Niyə yemirsiniz? Mən səhərlər yemək yiyə bilmirəm. Mən də bugündən pəhrizdəyim. Çox tatlıdıyım. Oğlum, bura keçin edin, sənin xoşuna gəlmişdin. Yaxşı de, görək bugün Alsat'a minəcəksən. Hə, ana, sən də sürərsən də bugün. Mən? Yox. Bugün biraz boynum ağrır. Başka vaxt. İyi ana, her defa aynı şey deyirsən, he? Aha, sənə de gözünden içine kaçmır, ha? Şimdi biz buna göre Murad'ı günahlandırabilmeli ya. Anar, ne yaxşı elədin, bizi buraya getirdin. Ürəyim gedir atlar için. Bilirəm, ürəyim, bilirəm. Hem de dedim, kızımız için değişiklik olsun da, doğuşanım için. Doğuşanım da yatmağa vaxt tapdı, elə buranı gösterir. Kızım. Yaxşı elədim, bizi buraya getirdim. Evet, o ayınanda bakarak. Gel oturak. Aa, atam. Ola bilməz. Bu burada ne yerir? Sakin, sakin. Nuş olsun. Murad oğlum, arada sesen gelersen bizim yanımıza. Yaxşı gözleyeceğim seni. Tekrar nuş olsun. Gelin. Bacının yanına gelmek istiyorsan, atan da sevinir. Olar? Elbette olur. Gelirim. Sen de yaran olmaman mümkün değil. Doğrudan da güçlü kadınsın. Murat için her şeyi eylerim. Çok geçen uşağıdır. Anasını okşayıp.
mükemmel anlasam. Mükemmel olduğumu diyebilmem. Ama Murad'a hiç nesil ettirmemek için elimden geleni eliyorum. Gözüm yol çekir. Sen bilirdin ha? Yani böyle tesadüf olabilmez de. Hürrem bak sana anlatmayacağım. Aslında beni buram Murat çağırdı. Ama hem de dedim Zehra için de yakışı olar da gelir havasını değişir. Ben de bilmirdim ki Murat bura nasıl yine gelecek. Yine bilirdim Nalegin'le gelecek. Yoksa. Ama gelen defa dikkatli ol. Bana hoş değil o kadınla görüşmek. Hayır, sen niye narahat olursun ki? Zövk al, keyfine bak. Yani neden narahat olursan insan? Anar sen bana bunu demeliydin. Yaxşı yazın, bilirim. Bilmedim. Gelen defa böyle şeyleri nezere al. Xahiş edirim. Yaxşı olur. Versen bakayım. Kızım. Ben gidim Zehra'ya bakayım. Versen terliyim. Ha yaxşı. Gel, gel. Seni kurban olurum. Ha. Gidin. Arka da gel. Şeysin. Ne oldu? Niye kaçırsan benden? Senden niye kaçırım ki? Ne bileyim, fikirleşirim ki yakin beni görmek istemirsen. Ama sana bir söz diyeyim Nigar Hanım. Bu vəziyyətlə barışmalı olacaksan da, çünkü eyni şehirdeyik. Yani böyle vəziyyətlerde reaksiya vermesen yaxşıdır. Reaksiya vermirəm Anar. Git başımdan. Ama kenarda nesi de görünmür. Git dedim. Bəs biz dava eləməyəcəkdik. Murada göre yola gedəcəkdik. Bütün bunlar Murada pis təsir eləyirdi. Məni qıcıqlandırmasan dava da eləmərik.
de fikirleşirsin ki seni kızcıklandırır ha? Necə olur ki o? Get dedim. O adamı neye soxursan gözümə? Niye her dəqiqə onu soxursan gözümə? Əvvəl tədbirdə, indi də burada. Bura sənin dalınca mən gəlməmişəm Anar. Ha, fikirləşirsən ki səni qısqandıram ha? Bu sən hələ qısqanmayan halındır. Bırak qolumu. Anar! Əzizim, hər şeyi sənə başa sala bilərəm. Nəyə baş salacaqsan, hə? Niyə o qadını sən mənim gözümə soxursan həmişə? Sir qışqırma da, uşaq qorxacaq indi. Aha, sən uşağı fikirləşirsən, hə? Bir zəhmət anasını da fikirləş. Sir, bax, mən səndən xahiş edirəm. O qadına imkan vermə bizim aramızı vursun. Dəhşət sən, sən? Niyə qolundan tutmuşdun onun? Nə danışırdınız siz? Sir, mənim o qadından nə işim ola bilər axı? Neyəcəm? Dayanıb atlara baxırdım. Gəlib yanıma deyir ki, nə bilmirsiniz siz bura niyə gəlmisiniz filan? Biraz uzaq qaldıq, elə bilir ki, bu şəhərdən çox yaşamalıdır. Hay can, qızım, hay can, ürəyim, burada yap. Eyb yox. Nəsə? Ürəyim, səndən xahiş edirəm, qanımı qaratmadım. Çox xahiş edirəm səndən, yaxşı. Bir dənəm sən mənim, gedək yazdım, gedək. Yaxşı, gedək. Gedək qızım. Hava da soğuyub, gedək. Ha, gedək, gedək yazdım, gedək. Hay can. Yatırsan. Gecen xeyre qalsın. Ana. Aycan. Atamla dalaşmadığın için çok sağ ol. Sen çok isterim oğlum. Ben de seni. Özü lapçıq. Gecen xeyri qalsın. Gecen xeyri ana. Hazırsan sen? Ana, Nilagir gəlir dalınca. Bugün onlarla gedəcəm. Hə, lap yaxşı. Yemək yeməmiş gedirsən, ara gedirsən. Gəl, gəl, yeməyini sonra gedərsən. Hələ qapıda heç kim yoxdur. Gəl, gəl, yeməyini çörək almışam, səhər yeməyi almışam. Gəl. Anar! Bu nədir? Təzə işə görə aldım. Təzə işə təzə saatla gəl. Qoy işdə bütün saatlərin uğurlu olsun. Çox sağ ol canım. Bir dənəmsən. Doğrudan çox diqqətlisin. Xoşun gəldi. Xoşuma gəldi də sözdür. Əla deyə. Amma bunu düşünməyin ondan da əladır. Hər şey görə çox sağ ol. Nədir bu?
Aksel bu... Aa, yadıma düştü. Murat'ın sana verdiği saat değil. O da. Ha, Murat'ın hediyesi de Aksel. Ben de bilen bitirmişim ya. Ne yaş taptın? Bir koluma takım. Murat gören de sevinsin. Hı? Ha, çok sevinecek. Birazını bağlayayım. Bakla. Yaraştı ya. Aa, bak, yaxşı oldu bunun tapınlar. Yaxşı. Neyse canım, ben kaçım, geçirem. Akşam görüşürüz. Biz de Zehra ile gidiyoruz parka. Ha, gidin, gidin. Yaxşı edirsiniz. Gidin, gelsin. Helal. Çingiz. Ne var? Niye gelmiyorsun? Leyla. Ben başa düşürüm. Sen... Ben ne desem de sen bana başa düşmeyeceksin. Ben çok pişmanım. Beni bağışla. Neyi bağışlayayım he? Neyi bağışlayayım sənə? Məni uşağını ortalıqda qoyub getməyivi? Ya vicdansızlığın, şərəfsizliyin nə olduğunu başa düşməliyəm, hə? Neyi bağışlayayım, hə? Cavan qıza qoşulub getməyivi? Leyla, mən nə desəm sən mənə başa düşməyəcəksin onsuz da. Heç sən sənin bildiyin kimi deyil. Utanmırsan ya. Neçə vaxt sonra niyə gəlmirsən? Sən bilirsən bu dövrdə uşaq oxutmaq, uşaq böyütmək nə deməkdir? Sən bilirsən qız uşağını təkcə böyütmək nə deməkdir? Leyla, əgər məni qəbul eləmirsənsə, məni istəmirsənsə, mən gedərəm. Onda məni kömək elə. Mənim, mən sənə kömək eləməliyəm. Demirsən, get. Hə? Gedirəm. Mənə kömək elə. Mənim getməyim üçün biraz pul ver. Nəyə gülürsən? Pul ver də, pul ver, gedim. Tam vursan eləyirəm. Mən sənə niyə pul verməliyəm? Leyla. Hə? Məni qəbul eləmirsən. Hə? Deyirsən, get. Gedirəm. Əgər istəyirsənsə, səni rahat bıraxım. Onda köməklə biraz pul ver, gedim. Leyla. Deyirəm, həqiqətən həyatsızlığın da həddi var. Mən təkcənə uşaq oxutdururam. Sən bilirsən, uşağı oxutmaq, onu böyütmək, çörəyini vermək, yeyindirmək, yaşatmaq nə deməkdir? Lə sənə pul da verməliyəm. Leyla. Bax. Əgər mən deyən eləməsən, hə? Mənə pul verməsən, hə? Vəfiyə deyəcəm ki... Nə deyəcəksən? Onu atası sən qoymusan. Məni ondan sən ayırmısan. Eşitdin, Leyla? Bunun yoxdur. Canciyərim var, Padrigo, Nigar. Ondan al, sonra qaytararsan. Hə, nədir? Yoxsa... Kimsə var? Ha? Ya da kimsə var həyatında? Mənə cavab ver. Sən nə, nə ağzıma gələn danışırsan, hə? Mənə bax. Leyla. Burada qalaram. Sənin günüvü göy əskiyə bükərəm. Eşidirsən məni? Dedim mənə pul tapıb verəcəksən. Eşitdin? Rədd ol həyatımızdan, işdirsən, rədd ol! Qulaq as, indi gedirəm, işdən çıxanda gələcəm. Əlində pulun hazır olsun, eşitdin məni?
vicdansız adamsan sen. Şerefsiz, vicdansız. Oradan geldi, çıktı. Birden hakimle haber çıkar ha. Yo, yo, sonra alem değer birbirine.